deyirəm. Bax bu mavi kəndədən, bax bu villanın yerindən, ha baba bu villanın yerindən. Salam olsun Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə. Baxın. İlham Əliyev və ətrafı. Ətrafı hansı ki bütün nazirliklər, yəni ki dəxli yoxdur. Tikinti naziri oldu, nə bilim zirzibində naziri olur olsun. Bütün nazirliklər və Ali Sovetdə oturan deputatlar və icra şöbə rəisləri, bu nə deyirlər, icra kimləri deyirlər də, yəni belə bir şey deyirlər. Yəni bu Azərbaycanın bu günləri sərvətini talayan hər kəsə, bax, bax, bu malikanənin yerinə salam olsun. Ona görə bu malikanənin yerinə salam deyirəm ki, siz bu salama layiqsiniz. Bax, bax, belə bu vəziyyətdə yaşayan vətəndaşın salamına layiq bir manqut, yox, məmursunuz, manqut nə də, manqut bunlara yaraşmır. Mən buradan bunu belə də bax, elə belə deməkdə məqsədim bilirsiniz nədir, İlham Əliyev və ətrafım. Siz həqiqi mənada Allahın qəzəbinə pis gələsiniz. Mən Allahdan bizə dənə bir Allahın yaratdığı bəndə olaraq Allahdan bizə dənə arzu edirəm ki, öz qeybindən bizim torpaqları bu millətə qeyrət versin, azad eləyək. Öz qeybindən. Çünki bizim bu məmurlarda o gözlənilməz bir həddir. Çünki bizim məmurlar ona layiq deyil ki, torpaq alsınlar. Torpaq verə bilərlər, amma torpaq ala bilməzsiniz siz. Bax, bax, bu, bura uçmuş bir qaçqın yurdunun, yəni bunun videoları, şəkilləri hamısı var, uçmağa başlayandan, çünki torpaqdan olmuş bir dənə daxmaydı, qarğudan torpaqdan olmuş bir daxmaydı. Bizim də bunu öyrə salmamaqda məqsədimiz bir mənalı vətənimizi gözləyirik, yəni bunu qanmaz varsa qanmazlar başa düşsün ki, biz onsuz, yəni aciz ölü deyilik ki, yurt salmamışıq, yox. Biz bir mənalı vətənimizi gözləyirik və tələb eləyən insanlardanıq. Bugünkü günümüz üçün bizi qınayanların, o bizi qınayıb qınaq yerinə tutanları, nə bilim, aciz kimi baxanların bir zərrə qədər də olsun qeyrəti yoxdur. Yəni bunu mən bir vətəndaş kimi, mən bunu buradan deməyə özümə borç bilirəm. Çünki sizin qeyrətiniz olsa məni yox bu günləri hökumətə qınayarsınız. Ki bu hökumətdən sığınacaq ev istəyir. Bu hökumətin borcudur. Bəsin kimi əqidəsiz insanlarda haqqı görmək borcunuzdur. Haqqı demək borcunuzdur. Kiməsə qara yaxmağa sizə Allah Taala bir elə qüvvə verməyib. Yəni buradan belə bu 10-cu aydır artıq bu daxmanın uçub, bax, bax, mən belə də adlarını da deyim ki, razı qalsınlar, hamınız izləyirsiniz. Mahir Abbaszadə, indi güvəki mandatını həl almamışsınız, amma alan vaxtınız nə idi ki, alanda güvənə dəyişəcək, yenə həmən insansınız, yenə sizə heç mənalı deyil, qaçqınlar nətər oldu, vətəndaşım nətər oldu, sizə mənalı padişahınızın cibini doldurmaq və öz cibinizi doldurmaqdır. Aqil nəzərli onu kimi. Laçın rayon icra hakimiyyəti. Bir rayon 30 ildir yoxdur, 30-cu ilin astanasındadır. Rayonun rəisi var, rayonun icra şöbəsi var, rayonun deputatı var. Gülüş günlərdə bizim yəyimiz yoxdur, bizim bu ölkənin yəyəsi olsaydı, deyərdi ki, torpaq ala bilmirik. Sizə verdiyim maaşları çöndərən millətim qoyasın. Çünki başda oturanlar sizlər kimi eyni əqidəni sahiblərsiniz. Eyni əqdiyə dinə qulluq edirsiniz. Sizin əqdəniz dininiz olsaydı, Azərbaycanın sərvəti mənimsəməzdiniz. Bax, mən Allahdan belə bir arzu edirəm ki, bax, sizin o haram yolundan qazanıb yığdığınız o villalarınız ki, var, sayın bilmədiyiniz. O villalarınız, bax, bax, bu yurt kimi xaraba qalsın. Bax, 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 belə, bax, belə qalsın, talan olsun. Bizimki, yəni, bunu öyrəsiz daxmaydı, qarğuydu, zəlzələ uçurdu bu günə saldım. Amma siz milyardlar xəşləmsiniz, bunu öyrəsin, gücdə eləmsiniz. Amma Allahın qəzəbi gəlsə, sizin o töhdüyünüz gücdə bunu öyrə bir təsirsiz bir zibildir.
Allah'ın qəzəbinin qarşısında heç nə tab gətirə bilməyir. Siz də tab gətirə bilməyəsiniz. İnşallah bunu mən sizə bir... İndi ola bilər mən görmərəm, amma görənlər görəcək. Qeyrətiniz olsun. Siz buna bir dənə qaçqına, bax, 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 bir dənə qaçqına, bir dənə daxma nədə tikə bilmirsinizsə, siz hansı inkişafdan danışırsınız? Siz hansı islahatdan danışırsınız? Siz nədən danışırsınız? Gülüş günə qoymuşsunuz özünüzə. Ancaq və ancaq dövləti talayırsınız özünüzə. Mal, mülk, var, dövlət, brilliant, nə bilim, zir, zibil almaq üçün, hə? Siz elə bilirim, elə bilirsiniz ki, Allah bunu qəbul eləyəcək, eləməyəcək. Bizim inancımız olan Allah var. Bax, bayaqları şəhərdə bir şəhərin gözəlliyini çəkib onu paylaşmışam. Va, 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 bu da ikinci gözəllik. Bax, oradakı deyirəm, neynirəm qızıl teşdi ki, içinə qan qusam. Yəni, bu bizim Azərbaycan atalarının sözü olub. Ha, o qan xaraplar sizə aid deyil. Sizin onsuz da atalarınız heç bilmirsiniz kimdir. Heç nə də deyib, heç onu da bilmirsiniz. Amma bizim atalar deyirdi ki, neyirəm o qızıl teşdi ki, içinə qan qusam. Bax, o bayaq çəkdiyim gözəllik, bu da bu indiki gözəllik. Baba, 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 vətəndaşın çöldə qalma gözəlliyi. Sizin siyasətiniz, bax, bax, bundan artıq ola bilməyəcək. Heç mümkün də deyil. Çünki bacardığınız budur. Yalandan deyirsən, xəbərim yoxdur, İlham Əliyev. Xəbərin olsun da, bax, sosial şəbəkədə, bax, xəbərin olsun, görüm, aqil nəzərini xıddəyindən tutarsanmı, yoxsam Qaşqın Komun o naziri, bilmirəm, adı soyadı nədir, mənim üçün maraqlı deyil. Çünki maraqsız bir insan, keyfiyyətsiz, kəmiyyətsiz bir insan maraqlı deyil. Ondan sonra Bərdə rayon Qaşqın Komun sədrinin. Bunlarla bir siz maraqlandınız, maraqlanın da, görün, hansı işləyir düzgün. Laçın rayon icra hakimiyyəti mi düzgün işləyir, Laçın rayon deputatı mı düzgün işləyir, nə bilim, Qaşqın Kom nazirliklər mi düzgün, yoxsa İlham Əliyev, siz düzgün işləyirsiniz. Bu da sizin işiniz, baxın. Baxın, kamera çönsəydi təmiz götürərdim, amma kamera çönmür. Keçəlim, göstərmirəm sizə. Bax, bax, burada bir yurt vardı. Burada bir yurt vardı. O yurt Azərbaycanın güclü siyasətinə tab gətirmədi. İslahatlarına tab gətirmədi. Sizləri günahından çox, sizin o yalladıqlarınız var. Bax, onlar da siz, bax, bu Allahın qəzəbini bu ölkənin üstünə salan, Qarabağın işğalda qalması, şəhidlərin qisassız qalması, millətin acınacaqlı vəziyyətə düşməsi, hamınızın Allah bəlasını verəcək inşallah. İnşallah, yəni bu belə gedəsi deyil, Allah var, rəhmi var. Vəbşim, ateşli salamlar, bax, bu yurtdan. Adlarını çəkdiyim deputat, nazir, prezident.